Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Keçmiş model Validə Abbasova cəsarətli geyimlə obyektiv qarşısına keçib. Axşam az xəbər verir ki, Miss Millennium gözəli yeni il apaval şəkillərini sosial şəbəkə izləyiciləri ilə bölüşüb. Qeyd edək ki, Abbasova uzun illərdir qızı ilə birlikdə İsveçrədə yaşayır.